Şəki-Zaqatala bölgəsinin folklor mühiti hər zaman qüdrətli sənətkarları ilə tanınıb. Molla Cümə isə bu mühitin ən parlaq simalarından biridir. Onun həyat yolu, ifaçılığı və yaradıcılığı tək sənətlə deyil, həm də xalqın mənəvi tarixi ilə sıx bağlı olub. Molla Cümə bir çox ustadın formalaşmasında böyük rol oynayıb, aşıqlar onun ocağından, söz məktəbindən bəhrələniblər. Şəki Heydər Əliyev mərkəzində keçirilən Molla Cümənin 171 illiyində dahi sənətkarın zəngin sənət yoluna nəzər salınıb. Coşqun təbii onu oxumağa sövq edir, aşıqlıq etməyə sövq edir. Molla Cümə bizim aşıq ədəbiyyatına əvvəl-axır şeirləri gətirib. Molla Cümə bizim aşıq ədəbiyyatına son dərəcə mükəmməl müxəmməslər gətirib. Molla Cümə bizim aşıq ədəbiyyatımıza elminlə, aşıq ruhunun birgə sinkretizmini gətirib. Molla Cümənin ifası özündən sonra gələn nəsillər üçün bir məktəbdir. Onun adı Azərbaycan aşıq sənətinin yaddaşına yazılıb və bu məktəbin davamçıları onu böyük ustad kimi bugün də hörmətlə anırlar. Şəki-Zaqatala bölgəsində keçirilən folklor tədbirlərində, saz gecələrində və aşıq məclislərində Molla Cümənin adı ehtiramla yad edilir. Əli Səmədov, İbrahim Mustafayev, Xanım Paşazadə, Seymur Novruzov, Elvin Cəfərov, Mədəniyyət xəbərləri.